Gəlin bu günləri bilbətlik şeir janrlarını sizlərlə bir yerdə təkrar edək. Bunlar hansılardır? Bayatı, rübai, tuyuq. Bildiyiniz kimi bu janrların bir-biri ilə həm oxşar, həm də fərqli cəhətləri var. Bayatı haqqında məlumat verək. Bayatı 4 misradan, hər misrası 7 hecadan ibarət olan şeir janrıdır. Və bayatının qafiyə quruluşu AA, BA şəklindədir. AA, BA, birinci, ikinci və dördüncü misralar bir-biri ilə həm qafiyə, üçüncü misra sərbəst olur. Birinci və ikinci misra son üçüncü və dördüncü misrada söyləniləcək fikir üçün zəmin rolunu oynayır. Bayatı bizim ən qədim olan vəznimiz heca vəznindədir, hansı ki bizim milli vəznimizdə. Bayatı mən aşiq, əzizinəm, eləmi ifadələri ilə başlayır. Kiçik həcmdə olsa da dərin məna kəsb edir. Bəs rübai? Rübai eynən bayatı kimi qafiyə quruluşu AA, BA şəklindədir. Burada da üçüncü misra sərbəst olur. Bəzən bütün misralar, yəni qafiyələnir. Rübai əruz vəzninin həzəc bəhrindədir. Gəlin bir yadımıza salaq. Rübai ilk rübaini kim yazıb? İlk rübaini Qətran Təbrizi yazıbdır. Amma rübai ustadı kimdir? Məhsəti Gəncəvi. Bəs orta dövrdə yəni rübai yazılıbdımı? Bəli, yazılıbdır. Ana dilində ilk rübaini yazan Qazi Bürhanəddin olmuşdu. Rübai əruz vəznində yazılıbdır və həzəc bəhrində. Həzəc nə deməkdir? Yadımıza salaq, xoşa gələn avaz, cəhcəh mənasını verir. Sonra tuyuq. Tuyuq da ki, yadınıza şüuraltı, mən həmişə şagirdlərə də deyirəm, saxlayaq, türk dilli şeir janrıdır. Və yeganə türk dilli şeir janrıdır ki, əruz vəznində yazılıbdır. Qafiyə quruluşu da eynən bayatı və rübaidəki kimi AA, BA şəklindədir. Yəni birinci, ikinci və dördüncü misra qafiyə, üçüncü misra sərbəst. Əruz vəzninin rəməl bəhrində yazılıbdır. Sonra şüuraltı bunun bəhrini necə saxlaya bilərsiniz yadda? Məsəl üçün, rübai ilə rıdı axı ikisi də, rəməl də rıyla başlayır. Hər iki rını bir arada götürməyin. Ona görə tuyuqla rəməli bir arada götürə bilərsiniz. Sonra ilk tuyuğu, ana dilində ilk tuyuq, Qazi Bürhanəddinə, hətta tuyuğun yaradıcısı Qazi Bürhanəddindir. Bunu yadınızda saxlayın. Bir də əruz vəznindədir, rəməl dedik, bəhrindədir. Rəməl nə deməkdir? Ağır, bir də ləngərlənə ifadəsini daşıyır. Bir növ o dəvəyə bənzədilibdir, həmən bu bəhrin mənası. Çünki ağır, ləngərlənə deməkdir. Belə, deməli, bayatı, rübai, tuyuq, qafiyə quruluşları oxşardır. AA, BA şəklindədir. Bəzən rübaidə dedik ki, bu pozulur. Yəni, bütün misralar qafiyələnmişdir. Məsələn, fərqli cəhətlərdə əsasən bayatı hecada əruzdur. Rübai ilə də tuyuq əruz vəznindədir. Məsələn, rübai ilə də tuyuğun fərqlərindən də biri, məsələn, bu həzəc bəhrindədir, bu rəməl bəhrindədir. Belə yadınızda saxlaya bilərsiniz. Ümid edirəm ki, təkrar oldu, faydalı oldu sizin üçün. Belə, sağ olun.